İran İslam Respublikasında keçirilən prezident seçkilərinin ilkin nəticələrinə əsasən İbrahim Rəisi qalib gəlib. Bəs Rəisi kimdir? 1960-cı il dekabrın 14-də Məşədin Noqan məhəlləsində anadan olan Rəisi 5 yaş olarkən atası Seyid Hacını itirib və uşaqlığı çətin şəraitdə keçib. 15 yaş olarkən Qum seminariyasına daxil olub. Rəisinin rəsmi tərcüməyi halında onun beynəlxalq hüquq üzrə alimlik dərəcəsinin olduğu və Şəhid Murati Universitetində hüquq elmləri üzrə fəlsəfə doktoru Fəxri adını müdafiə etdiyi bildirilir. 1981-ci ildə Kərat şəhərinin, sonradan Həmadan Ostanının prokuroru olub. Paralel olaraq o universitet müəllimliyi də edib. 1985-ci ildə Tehran baş prokurorunun köməkçisi təyin olunub. Rəisinin kariyera yüksəlişi 3 il sonra Ayətullah Ruhullah Xameyninin diqqətini cəlb edir. İbrahim Rəisi xüsusi hüquq statusu alıb, məhkəmə təqibindən azaddır. O, Loristan, Səman və Kirmanşah bölgələrinin də prokuroru olub. Rəisi Seyid Əli Xameneyi tərəfindən 1989-cu ildə Tehranın prokuroru təyin olunur. 1994-cü ildə vəzifəsini Məhəmməd Yezdiyə təhvil verən rəisi 1994-2004-cü illər ərzində Ümumi Nəzarət Şurasının başçısı olur. Bundan sonra Ali Məhkəmə sədrinin müavini kimi 10 il fəaliyyət göstərən Ayətullah 2014-2016-cı illərdə baş prokuror səlahiyyətlərini icra edir. İlk dəfə 2017-ci ilin fevralında rəisinin prezidentliyə namizədliyi irəli sürülüb. O, mühafizəkarların əsas namizədi sayılırdı və ölkənin ali dini lideri Ayətullah Əli Xameneyi tərəfindən tam dəstəklənirdi. Lakin rəisi bu seçkilərdə Həsən Ruhaniyə uduzur. 60 yaşlı siyasətçi 2019-cu ildən İran məhkəmə orqanlarının başçısı postunu tutur. Seçki qabağı kampaniyasının gedişatında yoxsulluğa və korrupsiyaya qarşı mübarizə aparmağa söz verən rəisi ilkin nəticə ələrə əsasən artıq qalibdir. Cənab rəisi İranda bu günə qədər daha çox kariyerasının böyük bir hissəsini ədliyyədə keçirdi. Ədliyyə İranda müstəqil qüvvət sayılır və eyni səlahiyyəti prezidentdən daşıyır. Yəni İranda 3 dənə qüvvə var. Biri qanunverici orqanı olan məclisi, ikinci icraiyyə qüvvəti həmin prezident və üçüncüsü də ədliyyədir. Bu üç şəxs eyni çəkiyə malikdir konstitusiyaya əsasən. İranda bir antikorrupsiya kampaniyası deyək başladı və bunun başına dururdu cənab rəisi. Orada indi düzdür, tam nəticəyə çatmadı. Amma gözlənilir ki, prezidentliyə gələndən sonra keçmiş təcrübələrində nəzərə alsaq, bu kömək edəcək ki, son illərə yaranan iqtisadi problemlər, hansı ki, müəyyən narazıçılıqları ölkənin daxilində yaradıb, müəyyən bir dərəcədə həll olunsun. Cənab rəisi konservativlər cəhətinə yaxındır. Onların düşərgəsində çox yüksək və ciddi nüfuza malikdir. Cənab rəisinin mafsika fikirlərini nəzərə alaraq, ABŞ-la gözləmirəm ki, çox sürətlə hansısa bir irəliləyiş olsun. Amma bu tərəfdən cənab rəisi İran ali lideri Ayətullah Əli Xameneyə yaxın şəxsdir. Əslində bu yaxınlıq və bu nüfuz ola bilsin ki, müvvət sazişində olan problemlərə hansısa bir sərəncam qoysun və o problemi bitirsin. Azərbaycanla İranın münasibəti son illərdə günü-gündən inkişaf edirdi. İran siyasətçiləri də həmişə deyirlər ki, İranla Azərbaycan münasibətləri strateji münasibətlərdir. O yüzden təbii ki, prezidentin dəyişməsi heç bir mənfi təsir göstərməyəcək. Bu işlərin davamı və güclənməsi gözlənilir. İbrahim rəisinin şəxs həyatına gəlincə, o Məşədin ən nüfuzlu din xadimlərindən sayılan Ayətullah Əhməd Ələmulhodanın qızı Cəmilə ilə evlidir. Cəmilə Ələmulhoda Tehranın Şəhid Behəşdu Universitetinin professorudur. Onların iki qız övladı var.